Xaçmaz rayonunda ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Xudat şəhərində qeydə alınıb. Belə ki, Xudat şəhər sakini Abid Rufullazadənin idarə etdiyi VAZ-2106 markalı avtomobillə Pənah Əhmədovun idarə etdiyi Renault markalı nəqliyyat vasitəsi toqquşub. Nəticədə VAZ-2106-nın sürücüsü hadisə yerində dünyasını dəyişib. Digər avtomobilin sürücüsü isə xəsarət alaraq Xudat şəhər xəstəxanasına yerləşdirilib. İlkin versiya olaraq qəzaya səbəb kimi ehtiyatsızlıq göstərilir. Hazırda faktla bağlı araşdırma aparılır.